yaxşıdır. Uy! Deyəm, ana ağırdır. Görən yaxşıdır. Gilə meyvələrin ən böyüyü olan qarpızın yaxşısını seçmək üçün bazardayıq. Keyfiyyətli qarpızı necə seçmək olar? İki cür olur. Tünt olur, açıq olur. Tündü daha da yaxşıdır. Və qarpızı əlqızı alanda baxırsınız ki, qarpızı ağırlığına. Ağır olanda demək daha da qırmızı olur. Və parmağınızla yoxluyursunuz. Parmağınız əgər baxmırsa, və yaxşıdır qarpız. Qarpızı kəsməzdən əvvəl sabun və ilıq su ilə yuyun. Çünki torpaqdakı toz hissəcikləri, mikroorqanizmlər kəsəndə içinə düşər, bağırsaq infeksiyalarına səbəb olar. Bəs alıb evə gətirdiyimiz qarpızı necə saxlamalıyıq? Taxtalarda olan qarpızı alınması tövsiyə edilir. Kəsməzdən əvvəl onu qapalı və sərin halda saxlamaq lazımdır. Lakin kəsdikdən sonra onu 18 dərəcə temperaturda soyuducuda saxlamaq tövsiyə edilir. Qarpızın üstündə olan sarı ləkə torpağın ləkəsidir. Yetişəndə torpağa dəydiyi üçün saralır. İyul, avqust, sentyabr ayının əvvəllərinə qədər istirahət edilməsi tövsiyə edilir. Bəzi hallarda qarpızın tez yetişdirilməsi üçün onların tərkibində müxtəlif aqrokimyəvi maddələrdir əlavə edirlər ki, o vaxtından əvvəl yetişdirilsin və bu kimi məhsulların istifadə edilməsi tövsiyə edilmir, çünki bu hallarda zəhərlənməyə gətirib çıxarır. Fermerlər qarpızı cinsinə görə tanıyırlar. Məsələn, oğlanlar daha böyük, uzun formada sulu olur. Qızlar isə dairəvi və şirin olur. Qarpızın suyunu bal və zəncəfillə qarışdırıb içmək bəlğəmi kəsir, qanı durulaşdırır. Tumu isə böyrək daşını salır. Vətəni Afrika olan qarpızın yaxşısını seçməkdə kömək etməyə çalışdıq. Ümid eləyirəm, işinizə yarayacaq.